Zeit für Veränderungen in unserer Stadt. Politik muss auf die Menschen zugehen. Als Bürgermeisterin werde ich gemeinsam die Baustellen angehen und die Risse kitten. Dafür bitte ich morgen um Ihre Stimme. Hi! Alles gut? Ja, und dir für morgen noch alles Gute wünschen. Ja, na klar, oder? Auf jeden Wir Fall. Jetzt die Daumen. Dankeschön. Meine Stimme hast du, Christina. Viel Erfolg. Ciao. Ich kandidiere als Bürgermeisterin, als unabhängige Kandidatin. In den vergangenen Jahren und auch Monaten ist hier eine große Unzufriedenheit in Bensheim entstanden. Und dann habe ich gesagt, ja, ich mache das, um hier was dagegen zu setzen, um einfach Hallo, der Bevölkerung auch wirklich eine Wahl zu geben. Und wer meckert, muss halt auch was tun. Das ist meine grundsätzliche Einstellung. Ich drücke ja die Daumen für morgen. Danke. Es wird. Ich bin Christine Klein. Ich bin 65 Jahre alt, ich bin verheiratet, habe 3 erwachsene Kinder und 2 Enkel und lebe hier in Bensheim. Ich bin hier in Bensheim schon zur Schule gegangen, habe hier 1974 mein Abitur gemacht und anschließend habe ich direkt bei der Kriminalpolizei eine Ausbildung gemacht. Das war damals ein Novum, weil erst damals, in Anfang der 70er, überhaupt Frauen mit allen vollzugspolizeilichen Aufgaben auch eingestellt worden sind bei der Polizei. Ich habe alles durchlaufen von Diebstahlsdelikten, Sittendelikten, Betrug, Rauschgift, also Mord, Raub, alles, was man sich vorstellen kann. Es ist ein ländlicher Bereich, sodass man da tatsächlich auch immer für alles zuständig ist. Das sind ja gar nicht so viele. Also insgesamt, glaube ich, sind wir immer noch bei 23% oder 24% in Hessen. Also der Frauenanteil ist nicht so hoch. Das hat sich kaum verändert. Nachdem ich dann da 10 Jahre gearbeitet habe, bin ich Frauenbeauftragte geworden, weil ich festgestellt hatte an meinem eigenen Werdegang, wie schwierig es ist, bei der Polizei tatsächlich gleichberechtigt mit den Männern, die eben in diesem männlich-hierarchischen System gelebt haben, gearbeitet haben, dass es für Frauen da eben sehr schwierig war. Jetzt war das auch so eine Hierarchie. Ja? Ich war damals Beamtin im mittleren Dienst. Und meine Vorgesetzten, aber im höheren Dienst, also da sind ganz, ganz viele Dienstgrade, ja. Und so bin ich auch behandelt worden. Ach, Frau Klein, was wollen Sie denn, ja? Junge Frau, was wollen Sie denn, ja? Und ich musste immer gucken, dass ich auf Augenhöhe wiedergekommen bin, ja, um die Rechte da durchzusetzen. Und das hat sehr an meiner Persönlichkeit gekratzt. Also da hatte ich wirklich Situationen, wo habe ich hier heulend zu Hause gesessen, ja. Und dann habe ich mir damals vorgenommen, wenn ich das hinbekomme, meine Persönlichkeit da rauszunehmen, also mich als Christine Klein, dass es hier nur um die Sache geht, dann mache ich den Job weiter. Und das habe ich dann geschafft. Seid ihr jetzt aus der Gruppe oder sind da auch andere, habt ihr aufgerufen? Und ich weiß noch, wie ich da angefangen habe, ich so von mir abgewehrt, aber ich bin keine Feministin. Ja? Und das hat sich total geändert. Ja, ich bin Feministin und ich bin bis heute, trete ich für die Frauenrechte ein. Seit jetzt annähernd 20 Jahren bin ich Vorsitzende von dem Verein Frauenhaus Bergstraße. Oh, hallo, Andrea, was macht ihr? Wie schön, ihr malt. Also das Thema häusliche Gewalt ist ja früher als eine Familienstreitigkeit einfach abgetan worden, auch bei der Polizei im Übrigen. Auch Bürgermeister wollten kein Frauenhaus in ihrer Stadt oder Kommune haben, ja, weil eben es diesen Malus hatte, ja, so, dass es irgendwas ganz Unangenehmes ist. Frauen lernen hier vom ersten Tag ihrer Aufnahme wieder eigenständig zu leben, wieder selber nachzudenken, wie sie ihr Leben gestalten möchten. Darf ich Hosen anziehen? Wie muss ich mir die Haare schneiden lassen? Wie muss ich mich frisieren? Muss ich mit dem Zopf rumlaufen? Die erleben das dann beim ersten Einkaufen wieder, dass sie eigenständig Geld ausgeben dürfen, entscheiden, was sie kaufen, entscheiden, wie teuer sie einkaufen. Ich werde ganz oft gefragt, ist euer Frauenhaus denn überhaupt voll? Sage ich immer, ja, wir müssen mehr wie 2/3 wegschicken von denen, die anfragen. Und diese 2/3 sind nur ein ganz kleiner Teil, die überhaupt ins Frauenhaus gehen. Ja, Ehrenamt ist das eine, aber ich brauche natürlich auch nochmal so einen Ausgleich. Das eine ist mein Garten. Ich gehe gerne raus und kuschel da rum und hack ein bisschen und tu und mach.
Und dann fange ich an und plötzlich ist der Tag rum. Ja, aber ich liebe das, auch in der Erde zu arbeiten. Und dann habe ich noch mal was ganz Handwerkliches. Und zwar, ich gehe einmal im Jahr zum Bildhauern, wo ich große Steine bearbeite, um eine Skulptur draus zu machen. Da kann ich so richtig loslegen mit viel Kraft. Es ist wie Meditation. Und ich habe meinen Garten damit ausgeschmückt. Ich habe nichts zu verlieren, ich kann nur gewinnen. Liebe Bensheimerinnen, liebe Bensheimer, gehen Sie morgen wählen. Die Wahllokale haben von 8 bis 18 Uhr geöffnet. So, die Wahllokale haben geschlossen. Eigentlich kann man davon ausgehen, dass unser kleinster Ortsteil Langwaden gleich schon mit dem ersten Ergebnis rüberkommt. Oh, erste Ergebnisse. 6,8. Langsam. Das wäre ein Donnerschlag, das muss man tatsächlich sagen. Ja. Also wenn nach 75 Jahren plötzlich ein amtierender CDU-Bürgermeister abgelöst wird. Ja. Das heißt hier was in Bensheim. Ja. Ich bin mir dessen bewusst, wie schwierig das ist. Erster Briefwahlbezirk ist an Richter gegangen. Es gibt wieder für Richter. Bisher sind die großen Wahlbezirke in der Innenstadt alle bei Christine. 52,19 habe ich. Der ganze Helmsberg geht an Christine. Welche Wahlforscher können mal sagen, ab wann ein Trend einsetzt? Ey, einer der besten Tage für Bensheim. Es ist fertig ausgezählt. 52,77. Jetzt stoßen wir an. Prost! Ja, herzlich willkommen zu meiner Tour. Mein Name ist Ezgi Özcan. Ich werde euch heute durch Kreuzberg führen. Die Tour nennt sich Antirassistische Stadtführung durch Kreuzberg. Ich beginne immer ganz gerne direkt am Mayayim-Ufer. Kennt ihr den Namen Mayayim? Sie war eine Menschenrechtsaktivistin. Sie hat auch in Kreuzberg gelebt, deswegen ist ihr Denkmal auch hier in Kreuzberg. Ich werde trotzdem afrikanisch sein, auch wenn ihr mich gerne deutsch haben wollt. Und werde trotzdem deutsch sein, auch wenn euch meine Schwärze nicht passt. Ich werde noch einen Schritt weiter gehen. Grenzenlos und unverschämt bleiben. Mein Name ist Ezgi. Ich bin in Berlin geboren und aufgewachsen. Ich bin zurzeit noch Studentin. Ich studiere soziokulturelle Studien, aber arbeite auch Vollzeit in einem neuen Job. Ich arbeite für die Fachstelle gegen Diskriminierung auf dem Wohnungsmarkt und den Job habe ich vor allem deswegen, weil mich das auch während meines Studiums, auch in meinem Leben oft beschäftigt hat, das Thema Diskriminierung und wie können wir was gegen Diskriminierung tun. So, erzähl mal mit deinem Job. Was machst du da? Das ist Sozialberatung. Es ist halt auch, dass Menschen mit einem anders klingenden Namen weniger Chancen haben, auf dem Wohnungsmarkt eine Wohnung zu finden. Da gibt es jetzt so zwei verschiedene Testings, dass wenn du das Gefühl hast, es liegt wirklich an deiner ethnischen Zugehörigkeit oder deinem Namen, kannst du über das AGG Klage beantragen. Weißt du, dass ich am Anfang über 10 Jahre keine Wohnung in Berlin bekomme? Also was mich sehr stark geprägt hat in meinem Werdegang oder in der Entscheidung, was ich eigentlich mal machen möchte später, sind ganz unterschiedliche Frauen, die ich kennengelernt habe in der Zeit meiner Entwicklung. Ich habe eine Freundin, mit der arbeite ich auch in einem Projekt, die selbst ist auch Politikerin, die Alef Deniz. Und sie ist sowas wie eine Mentorin für mich. Aber wie ist das mit deinen Workshops jetzt? Kannst du noch deinen Empowerment-Workshops noch machen? Ja, ich habe gestern einen Empowerment-Workshop gegeben in so einer kleinen, in so einem Jugendzentrum. Normalerweise trauen sie sich am Anfang nicht, über so krasse Sachen zu erzählen. Das verlange ich auch gar nicht von denen, weil erstmal müssen wir Vertrauen schaffen. Ja. Und deswegen finde ich so die Frage, was hilft dir, wenn es dir schlecht geht? Dann kann man darüber so irgendwie darauf eingehen, was es für Strategien gibt, sich selbst zu schützen oder sich selbst zu empowern, weil unser Thema ist ja auch Empowerment. Und
dabei geht es mir auch immer darum, die Mädchen, die jungen Frauen schon von Anfang an, also schon in jungen Jahren, darin zu motivieren, zu stärken, ihren eigenen Weg zu gehen und sich selbst wertzuschätzen, Selbstbewusstsein zu haben, sich da genau auch wohlzufühlen in ihrem Körper und in ihrem Denken. Von offizieller Seite heißt es, alle Menschen haben die gleichen Chancen. Aber ich habe ganz früh gemerkt, auch im schulischen Werdegang, dass das eben nicht zutrifft, weil nicht alle Menschen die gleichen Voraussetzungen haben. Manche Menschen haben Barrieren, sprachliche Barrieren oder auch finanzielle Barrieren. Und irgendwann habe ich auch gemerkt, ich muss auch ein bisschen in die Strukturen reingehen und habe dann beschlossen, mich da wirklich auch ernsthaft zu engagieren. Das heißt, ich bin dann in die Partei der Grünen eingetreten und das hat für mich dann auch nochmal so meine Arbeit in so einen anderen Level gebracht, weil da ging es dann wirklich ums Eingemachte, also um richtig Politik. Ich habe da 2 Jahre lang die Landesarbeitsgemeinschaft geleitet für Migration und Bewegungsfreiheit, weil mich das immer noch sehr, sehr beschäftigt, dass die Menschen die gleichen Chancen kriegen, dass Migration normalisiert wird. Aber ich gehe auch ganz viel auf die Straße und mache Arbeit auf der Straße. Ganz viel ehrenamtliche Arbeit gehört auch dazu, finde ich. Gleich die Möglichkeit, ein paar Kunstwerke zu sehen. Und diese Kunstwerke sind entstanden zur 700-Jahre-Feier von Berlin. In den Stadtführungen, die ich gebe, behandle ich unterschiedliche Themen. Also es gibt so 2 Schwerpunkte. Einmal Antirassismusarbeit in der Perspektive intersektional Frauen. Und dann gibt es eine Kreuzberg-spezifische Tour, wo ich mich eher mit der Geschichte von Kreuzberg auseinandersetze, mit der Migrationsgeschichte, mit der GastarbeiterInnenzeit. Es sind müde Gesichter, es sind Menschen, die nicht mehr als Individuum gesehen werden, sondern als Kollektiv und sehr, also schon sehr erschöpft und ausgenutzt aussehen. Und das beschreibt auch die Gefühle und die Erfahrungen der Menschen, die damals sozusagen als GastarbeiterInnen hergeholt worden sind. Also ich glaube, jeder Mensch braucht so einen Austausch mit Personen, die ungefähr verstehen und dich so gut kennen, um zu wissen, was du machen kannst und was du brauchst. Also ich fühle mich ganz wohl so in der Stadtpolitik. Ich glaube, so Bundespolitik wäre mir zu viel. Ja, aber das Wichtigste ist, dass du dich für Stadtpolitik, auch, also Kommunalpolitik überhaupt engagierst. Wir haben immer gesagt, das ist das Herzstück von Politik. Wie Alef Deniz ist kommunalpolitisch sehr engagiert und dadurch habe ich gemerkt, dass das, was wir teilen oder das, was Alef für mich bedeutet, auch viel damit zu tun hat, was ich mir wünsche, wie ich eigentlich später auch mal arbeiten möchte. Und da haben wir ganz viele Gemeinsamkeiten. Ich kann jetzt nicht eine Revolution starten und alles verändern, aber ich kann so mit kleinen Schritten Dinge verändern, die mich konkret stören. Und irgendwann wirst du Kanzlerin. Nein, du kannst Kanzlerin werden. Dann schreiten wir uns darum, wer jetzt Kanzlerin wird. Ja, ich finde schon, dass du eigentlich Potenzial hast. Dass sie dann rechts sowas machen oder so? Also wir haben ja die Situation, dass hier an dem Standort eben immer Industriegebiet war und dass hier kein barrierefreier Zugang war. Und wir seit vielen Jahren uns mühen, dass die bemühen, dass wir hier Barrierefreiheit brauchen. Ja, wir sind in einer herrlichen Ecke, wir sind das schönste Quartier. Absolut. Und hallo. Ja, jetzt wird's. Hier sieht man die Schwierigkeiten nochmal beim Transport. Das ist ein schönes Wort, das sehe ich mal gleich. Mein Name ist Julia Witt, ich bin Bezirksstadträtin, also Dezernentin in einem der Berliner Stadtteile. Bei uns in Marzahn-Hellersdorf wohnen 270.000 Einwohner. Mein Schwerpunkt sind die 3 Bereiche Weiterbildung, Kultur, Soziales und Facility Management, was bei uns bedeutet, für die Dienstgebäude und für den Bereich Hochbau zuständig zu sein. Hallo? Hallo? Die wollen jetzt aus einem alten Ostbau eine modulare Unterkunft bauen für 454 Geflüchtete mit 85 Wohnungen. Ich habe Kulturwissenschaften mit dem Nebenfach Kunstgeschichte studiert und habe mich aber schnell dafür entschieden, nicht allein in einem Museum Bilder an die Wand hängen zu wollen, sondern hinein ins Leben zu wollen, dort, wo die Menschen auch Kultur brauchen. Und habe seitdem mehrere Jahre
in kommunalpolitischer Verantwortung eher in der zweiten Reihe gearbeitet. Ich war lange Zeit in unserem Ministerium des Landes in der Senatsverwaltung für Wirtschaft tätig und bin seit 2011 hier im Bezirk als Stadträtin. Ja, der Arbeitsalltag ist natürlich einerseits geprägt von viel Verwaltungshandeln. Ich bin aber auf der anderen Seite auch sehr gern vor Ort, besuche sehr gerne die Träger, mit denen wir zu tun haben, unsere Einrichtungen, um dort ganz konkret vor Ort auch zu sehen, woran es hängt, was gut funktioniert und vor allem auch von den entsprechenden Mitstreitern zu hören, was deren Sicht auf das Thema sind. Können wir nicht noch was machen für Jugendliche, die im Moment so gar nicht sich irgendeinem System zugeordnet fühlen? Und das ist ein politisch weiter Weg, das habe ich erst gelernt, dass wenn man was verändern will, braucht man einen wahnsinnig langen Atem. Es hat Jahre so gedauert, bis dann endlich ja, auch mit dem Besuch von Frau Merkel, ne, so der Startschuss gekommen ist. Jupp, jetzt! Wie viele junge Menschen sind derzeit bei euch, die jetzt hier Berufsperspektiven entwickeln? Wir haben ja insgesamt haben wir Plätze für 171 zurzeit und die sind auch alle schön belegt. Ne? Also ich sehe mich schon, wenn ich jetzt aktuell unterwegs bin, sehe ich mich schon als Bezirksstadträtin. Und erst dann als Politikerin vielleicht und erst spät eigentlich als eine linke Politikerin, muss ich sagen. So, dann fahren wir jetzt mal. Man sieht im Hintergrund das Schloss Biesdorf, so wie es heute wieder auferstanden ist, zurechtgebaut wurde, mit fiktiven Bewohnern und Bewohnerinnen. Ja, und jetzt haben wir sie hier mit ganz aktuellen politischen Forderungen, die man hier in Holz geschnitten, geritzt lesen kann. Also diese Sachen sind ja ein Konglomerat dieser Ausstellung. Das ist der Weg zur Ausstellung. Für mich ist Schloss Biesdorf in der Tat natürlich ein Herzensprojekt. Ich habe das, als ich in den Bezirk gekommen bin, als Bauprojekt übernommen und musste dann hier die Leitung übernehmen für ein insgesamt dann später knapp 10 Millionen Bauprojekt. Es ist auch das größte und auch wichtigste Projekt, was ich in wirklich eigener Verantwortung in den letzten Jahren durchgeführt habe und was auch für die Bürgerinnen und Bürger am meisten sichtbar ist. Ich ermutige junge Frauen immer sehr, auch dahin zu gehen, wo überhaupt keine Frauenthemen sind. Das ist das Thema Verkehr zum Beispiel, das ist das Thema Umwelt, das ist auch das Thema Bauen. Sie werden dort in den Gremien häufig die einzige Frau sein. Das ist manchmal auch nicht einfach, aber zumindest bei uns ist es so üblich, dass man in einer solchen Rolle dann auch den nötigen Respekt findet. Und insofern kann ich junge Frauen nur ermutigen, in Gremien zu gehen, das erst niedrigschwellig und nicht zwingend gleich zu starten, man will die Bundeskanzlerin werden. Es ist ja auch gar nicht für eine Frau unbedingt vorteilhaft, Frauenpolitik zu machen. Also man weiß, dass man mit Wirtschaftspolitik, wenn man Haushaltspolitik macht, mehr vorankommt. Mhm. Also man hat einen ganz anderen Stellenwert im politischen Raum, wenn man sich für so männliche Politikfelder interessiert. Ich habe als Gleichstellungspolitikerin im Prinzip angefangen in der CP für Frauen Marzahn-Hellersdorf und bin auch inzwischen viel mehr im Bildungsthema zu Hause. Ja. Ne? Emanzipation bedeutet ja, sich von etwas zu emanzipieren, sich von etwas lösen. Sich auch ein bisschen zu befreien, dass man sich selber dessen bewusst wird, was die eigenen Chancen und Möglichkeiten sind. In der Mehrzahl der Mädchen und Frauen, die ich kenne, steckt viel, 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 viel mehr drin, als das, was ihre eigenen Eltern, ihre Mitstreiter in ihnen sehen. Und sich emanzipieren bedeutet für mich, sich von diesen Bildern zu emanzipieren und aber auch Leute zu suchen, die einen unterstützen, diese verborgenen Stärken zu entdecken. Wenn wir nur einen Teil von dem, was in uns ist, leben, die Hälfte, was passiert dann eigentlich mit dem Rest? Und ich glaube, die jungen Frauen sind gut beraten, wenn sie für sich mit den Freundinnen, mit Gefährten, vielleicht aber auch mit der Tante oder aber auch Frauen in ihrem Arbeitsbereich gemeinsam sich die Zeit nehmen, zuhört und
vielleicht irgendetwas macht, um sich selber ein bisschen mehr zu entdecken. Das ist für mich Emanzipation. Deməli, ictimai fəaliyyətimə başlayan zaman bizim Milli Hərəkatda çoxlu qadın var idi. Ən çox qadınlar yığışmışdı Milli Hərəkata. Mən birinci dəfə gördüm ki, qadınlar bu qədər azadlığı sevən, bu qədər Azərbaycan qadını həmişə hörmətli olub, həmişə azadlığı sevən olub. Amma bu Milli Hərəkatda, savaşda birinci dəfə bu qədər qadının yığılmasını gördüm. Onun üçün də Dilarə xanım Əliyeva bizim hamımızı yığıb Qadınlıqları Müdafiə Cəmiyyətini o zaman Milli Hərəkatda 8-ci ildə deməli bir yerə yığdı. Dilarə xanım bizdən 2 il işləyəndən sonra siz bilirsiniz faciəvi şəkildə o vəfat elədi. Ondan sonra biz yığışıb öz təşkilatı onun adına verdi. Təşkilatımızın adını Dilarə Əliyev elədi. Biz bu təşkilatı yaratdıq. NGO-ların, mən deyim sizə, bəlkə bir növrəsini Qadınlıqları Müdafiə Cəmiyyəti. Var idi təşkilatlar. Yarandılar sonra təşkilatlar, sözsüz ki, yarandılar. Amma bir növrəsini bizim təşkilat qoymuşdu. Biz gördük ki, məsələn, qadınları, haqları pozulanda daha çox üstünlük kişilərə verirlər. Biz onları başladıq məhkəmələrdə müdafiə edəyək. Axın çox oldu, qadınların hamısı bizə gəlirdilər. Əgər onların haqları evdə pozulurdusa, işdə pozulurdusa, hamısı bizə gəlirdilər. Biz onlara ictimai vəkillər hazırladıq. İctimai vəkillər onları məhkəmələrdə müdafiə edirdilər. Biz ona nail olduq ki, qanun çıxdı. Yəni, qadınlara kişilərlə bərabər hüquq verildi. Yəni, hüquq var idi, amma bir də yəni qadınları bütün vəzifələrə, hər yana çəkmək. Gender bərabəri bir qadınlarla, həmin kişilərin, həmin qadınların bir yerdə olmağıdır. Mən böyünləri, kişilərin də hüquqları çoxsu pozulur. Yəni, o da vardır. Amma qadınların böyünləri, mən indi də yenə görürəm, yenə də vardır. Məsələn, qadınların parlamentdə az olması, qadınların vəzifələri, baxmayaraq ki, 2-3 nəfər icra hakimiyyətinə qadın qoyublarsa, ona baxmayaraq qadınların vəzifədə az olması. Bilirsiniz, qərar qəbul etmədə imkanları yoxdur. Ən vacibi odur. Çünki bugünləri Azərbaycanı idarə edən kişilərdir. Mən, məsələn, seminarda ən çox sevdiyim gənclər idi. Çünki gənclər, mən bilirdim ki, bizim gələcəyimiz, biz heç nəyə çata bilməsək də gənclər çatsınlar. Bugünləri gəncliyin ən böyük uğuru ödü ki, onlar hamısı çalışırlar, oxusunlar. Bax, ən böyük uğurumuz odur. Yəni, bizim böyük hissə gəncimiz Cambridge-də, Amerikada, Avropada təhsil alır. Amma o təhsili yetərincə Azərbaycanda istifadə eləməyə hökumət onlara şərait yaratmalıdır. Həmin o gəncliyə. Mən hesab edirəm ki, gənclik Azərbaycanda çox qabağa gedib, bizlərdən çox qabağa gedibdir. Onların böyünləri Azərbaycana verdiyi o impuls daha çox olar ki, hökumət onlara fikir versin. Gənclərə deyirim ki, özünüzə inanın, özünüzə güvənin, dövlətimizi sevin, dövləti sevin, vətəni sevin. Özünüzə bir dənə məqsəd qoyun, o məqsədə gedin. Yavaş olsa da, tez-tez olsa da o məqsədə çatasınız. Çünki mən 50 yaşından təzdəndən özümə məqsəd qoymuşdum, ona da çatdım. Mən
79 yaşım vardı. Gelene 80 yaşım olacaktı. Her gün bir kitap okuyorum. Her gün neyse özüm için açıram. Benim ailem hamısı İsrail'dedir. Oğlanlarım ikisi profesördür, biri həkim. Böyük oğlum bütün Çelenkor Akademiyası, bütün naukların, bütün dövlətlərdə vardı. Yoldaşım profesör İsrail'dir. Nəvələrim İsrail'dir. Ama ben burada oturdum ki, vətəndə oturdum ki, vətəni sevdiyim için, benim için çok vacib. Hemen o vətən idi. Yoldaşım da orada universitetdə dərs deyibdi, o da professordu. İndi təqaüdçidir, ayrı qalır. Uşaqlar hamısı yanında, nəvələri yanında. Nəvələrimin hamısı institutda oxuyurlar, bəziləri qutarıb, bəziləri işləyir. Amma normal həyat yaşayırlar. Bu 30 ildə onlar gediblər, elə 30 ildə hər ildə 2 dəfə onlar gəlir, ildə 2 dəfə mən gedirəm. Bu nənəsi yazan reseptləri mən verdim onlara, onlar onu kitabça kimi eləyib, bütün nəvələrə paylayıblar. Bilsiniz nətərdir, burada, orada baxmayaraq ki, o mühitdə yaşayırlar. Ondan çox razıyam ki, uşaqlar belə Azərbaycanın bağlılığı vardır. Mən bircə o xoşuma gəldi ki, mənim ailəm mənə başa düşdü. Onlar dedilər ki, biz gələcəyik, amma sən bizim vətənimiz Azərbaycanda orada anadan olmuşuq, sən otur orada. Yəni bu doğrudan da hər qadına nəsib olmayan şeydir. Mənim yoldaşım da mənim başa düşdü, mənim oğullarım da mənim başa düşdü. Hər şey 1988-ci ildən başladı, Texniki Universitetdən. Oradan çıxdıq, gəldik Azadlıq Meydanına və Azadlıq Meydanında hər şey dəyişdi. Sonra isə biz həmişə universitetin dərsdən sonra otaqlarına yığışırdıq, tələbələr, müəyyən müəllimlər, başlayırdıq müzakirələr aparmağa. Əbülfəz Elçi bəy də ora gəlirdi. Müzakirələr aparırdıq Milli Azadlıq Hərəkatı ilə bağlı, gənclərin rolu, tələbələrin rolu, nə etmək lazımdır. Təmiz bir başqa adamıydıq, bir başqa dünya idi və həyat mənim üçün dəyişmişdi və eyni zamanda həyatım da dəyişmişdi. Və nəhayət elə bir mərhələyə çıxdıq ki, mən Azərbaycan Xalq Cəbhəsi Hərəkatında Əbülfəz Elçi bəyin rəhbərliyi elədiyi Azərbaycan Xalq Hərəkatında gəldim, Xalq Cəbhəsinin rəyasət heyətinin üzvünə çevrildim. Yəni, o təsis konferansında qadınlar da iştirak eləyirdi. Orada hazırda ölkədə məşhur olan bir neçə xanım iştirak edirdi və eyni zamanda mən də iştirak edirdim. Məni orada, deməli, konferansın katibi seçdilər və bütün sənədləşmə işin mən aparırdım. O Milli Azadlıq Hərəkatında çox ürəkdən iştirak edən qadınlar artıq Azərbaycan müstəqil olandan sonra evlərinə çəkilməyə başladılar, işlərinə çəkilməyə başladılar. Və biz baxdıq ki, qadınlar artıq ictimai-siyasi həyatda çox az qaldılar. Və biz bu hərəkata başlayanda, bu qadınlarla işləməyə başlayanda sözünüzü əlimizdə elə bir sənədlər də yox idi, elə bir, necə deyim, beynəlxalq sənədlər də az idi. Bir dənə, deməli, universal insan haqları bəyannaməsini bilirdim şəxsən mən və onun ətrafında başladım qadınlarla işi qurmağa ki, biz yəni ürəklə qoşulmuşduq bir işə. Və nəticəsi buydu ki, indi qadınlarla işləmək lazım idi. İctimai sahədə qadınlar kişilərlə, ümumiyyətlə sosial sferada bərabər addımlasınlar. Bunun üçün qarşıda çox böyük işlər vardı. Və bu işləri aparmaq üçün
eyni zamanda çox çətinliklər var idi. Bir rayonda biz qadınlarla görüşmək üçün çox əziyyətlər çəkirdik. Yer tapmaq çətin idi görüşmək üçün. Qadınlar hər yerə gəlmirdilər. O yer, elə bir yer seçməli idi ki, ora qadınlar gəlsin. Bu har ola bilərdi, bu bağçalar ola bilərdi, məktəblər ola bilərdi. Onun üçün məktəblərlə danışmaq lazım idi, bağçalarla danışmaq lazım idi. Uyğun vaxt seçmək lazım idi ki, qadınlar həmin vaxt ora gəlsinlər. Amma bütün bunların hamısından, öftəsindən gələ-gələ, yavaş-yavaş gəldik, bugünə çıxdıq. Bilirsiniz, bizdə belə idi. Bir tərəfdən biz ümumi ölkədə çalışmalıydıq ki, qadınlar inkişaf eləsin, ayaqlaşsın. Digər tərəfdən də bizim çox böyük bir qaçqın, məcburi köçkün ordumuz var idi. Və bunlar da, burada da çox hissəni qadınlar tuturdu, uşaqlar tuturdu. Evlərini itirmiş, hər şeylərini itirmiş bir böyük bir, necə deyirlər, qadınlar ordusu var idi. Bu qadınlar ordusuna necə yanaşmaq, nə etmək ki, onlar bizə inansınlar, nə etmək ki, onlar öz güclərinə inansınlar. Biz demək olar ki, bütün məcburi köçkün düşərgəsini gəzirdik və onlarla görüşürdük, onlara qadın hüquqları haqqında, ümumiyyətlə də o insansevərlik haqqında biz məlumat verirdik, nə etmək lazımdır, danışırdıq, necə ayaq üstə olmaq lazımdır. Sonra isə artıq çalışdığımızı görəndən sonra artıq bizim üzümüzə də qapılar açıldı. Biz beynəlxalq təcrübələri öyrənməyə başladıq, müxtəlif ölkələrə getdik, müxtəlif əlaqələr qurduq, daha da özlərimizdə işlədik, daha da təkmilləşdik. Aldığımız bilgiləri eyni zamanda qadınlara ötürməyə başladıq ki, onlar da bilsinlər. Məsələn, mənim ailəm ziyalı ailəsi idi, amma eyni zamanda mühafizəkarlıq da vardı bu ailədə. Məsələn, mənim qardaşım istəmirdi ki, mən gedim rayonlarda qadınlara təlim keçim. İstəmirdi ki, mən xalq hərəkatında, meydanda olum. Amma buna baxmayaraq mən gedirdim. Əvvəl içimdə bir qorxu hissi, çəkingənlik hissi vardısa, o insanlara qovuşanda, çoxlu insanlara, o his məndən gedirdi, o çəkinmə hissi. Və sonra mənim bir yazım çıxdı Azadlıq qəzetində, hələ müstəqillik qazanmamışdan əvvəl. Bu belə idi. Qanunun aliliyi gözlənilməlidir. Yazı belə gedirdi. Və sözün üzü mən çox gərginlik keçirdirdim. Bu yazının mənası belə idi ki, kim olursan ol, qanun qarşısında hamı cavab deyirdi. Və əgər sən kimdənsə tələb eləyirsənsə ki, o qanuna riayət elə, sən özün də o qanuna riayət eləməlisən. Bu çox maraqlı bir yazı idi və çox belə müzakirələrə səbəb olmuşdu. Mən özüm də çox gərginlik keçirdirdim. Ən çox gərginliyim o idi ki, evdə bunu oxusalar, xüsusən qardaşım bunu oxusa, nə deyəcək? Və mənim gözlədiyimin əksinə oldu. Qardaşım bunu oxudu, oxumuşdu və mən hiss elədim ki, onda belə qəribə hisslər yaranıb mənə qarşı və hər şey dəyişdi. O qadağalar, o mühafizəkarlıq, hamısı getdi kənara. Və mən özüm bunu hiss eləyəndə mən başa düşdüm ki, deməli, bir qadın, bir qız öz istəyinə nail olmaq üçün birinci növbədə özünü təsdiq etməyə bacarmalıdır. Mən özümü o yazımla təsdiq eləmişdim. Bizim Azərbaycan cəmiyyəti əvvəl-əvvəl qadına, qıza dəstək vermir, kənardan baxır. Amma qadınımız, qızımız hədəfinə çatanda onu alqışlayır. Bunun üçün nə lazımdır? Birinci növbədə özgüvən. Daimi inkişaf, daimi öz üzərində işləmək, informasiya mənbələrinə çıxış, ailənin dəstəyini qazanmaq və ortalığa iradə qoymaq. Mehriban Zeynalova, Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinin sədriyəm. Eyni zamanda qadın və uşaq sığınacağının rəhbəriyəm. Ümumiyyətlə, gəncliyimdən çox belə aktiv olmuşam, bütün hadisələrə reaksiya vermişəm. Amma mənim Bakıya köçüşüm də ictimai fəaliyyətdən olub, düzdür, bir az siyasi xarakter olub, amma əsas fəallıq məsələsi ilə bağlı olub.
Bu sahənlə bağlı xüsusi belə tanışdığım yox idi. Hadisələrə reaksiyam var idi, ədalətsizliyə reaksiyam var idi. Amma ümumən gender, qadın problemləri, zorakılıq bu məsələlərlə bağlı xüsusi belə yanaşmam yox idi. Salam uşaqlar. Salam. Necəsiz? Yaxşı. Dərslər yaxşıdır? Bəli. Dünən yaxşı dincəldiniz? Bəli. Hədiyələr nə oldu? Bəyəndiniz? İlkin fəaliyyətim ictimai vəkilliklə bağlı oldu orada. Könüllü olaraq ictimai vəkillik edirdim, məhkəmələrə gedirdim, məhkəmədə müdafiəni təşkil edirdim və özüm bu məsələdən uğur qazandıqca, hansısa qadının uğurunu ondan bir yerdə qazandıqca bu məni fərəhləndirirdi. Mən baxırdım qadınlar məişət zorakılığın qurbanına çevrilir, mən baxırdım insana, dərk etmirdim o qədər, hələ mahiyyətini bilmirdim, beynəlxalq sənədləri o qədər tanımırdım və yaxud bunun hüquqi açarlarını o qədər öyrənməmişdim. Amma içimdə var idi ki, bunlara kömək lazımdır, bunlara dəstək lazımdır. O hədəf qrupudur ki, ona hər adam dəstək vermir. Elə təşkilat üzvləri var idi ki, onlar mənə qarşı çıxmışdı. Sən bizim mentalitetin əleyhinə gedirsən, sən insan alveri qurbanlarını müdafiə edirsən, sən hansısa seks işçisini müdafiə edirsən. Olurdu hətta hökumətdən məsələn məni sevmirdilər ki, mən ya bu məsələləri qaldırıram. Televiziya verilişlərində çoxlu danışırdım bu barədə, yorulmurdum, danışırdım. Və mən bilirdim ki, onların müdafiə haqqı var. Mən ilkin dövrdə o beynəlxalq sənədləri bilmədən belə hiss edirdim ki, bu insandır, insan olaraq hər kəsin müdafiə hüququ var. Amma sonradan beynəlxalq təcrübəni öyrəndim, sonradan başqa ölkələrin təcrübəsini öyrəndim, çoxlu sənədlərlə tanış oldum, beynəlxalq sənədlərlə tanış oldum və mən anladım ki, mən haqq yolundayım. Nə qədər biz xüsusi belə xarakterə, mental düşüncəyə malik olsaq da, amma rahat olan bir məqam Azərbaycan xalqının həmişə qadına hörmətisinin olması olub, qadının xüsusi yerinin olması olub. Amma o xüsusi yer evdə idi. O xüsusi yer hansısa vəzifə başında deyildi. Mən dayanmadım bu mübarizəni apardım. Mən 20 ildir eyni fikri müxtəlif çalarlarla cəmiyyətə təqdim elədim. Mən 2003-cü ildə insan alverinlə bağlı 99-cu ildən 2003-cü, 2004-cü ilə qədər bu barədə danışırdım və mənə deyirdilər ki, belə problem yoxdur. Amma 2004-cü ildə bu problemlə bağlı qərar qəbul olundu. Və mən orada öz rolumu gördüm. Çünki mən tədqiqatlar qoymuşdum ortaya, mən marifləndirmə işi aparırdım, mən keyslər qoyurdum ortaya, insan taliləri ortaya qoyurdum və 2004-cü il oldu. Mən demirəm, bu təkcə mənim. Təbii ki, beynəlxalq sənədlər var idi, ölkənin beynəlxalq konvensiyalara qoşulması mühüm şərt idi, legitimləşməsi mühüm şərt idi, amma mənim də orada tövbəm olmuşdu. Bir müsabiq elədik, insan alverinlə bağlı gənclər böyük bir müsabiqədə iştirak eləmişlər. İlk dəfə idi, 2009-cu il idi deyəsən, bax, belə maraqlı şəkillər çəkmişlər, uşaqlar çəkmişlər, heykəl də eləmişlər, buna bax, heykəllər də var idi. Sonra oca bu müsabiqəni təşkil elədik və çox maraqlı şəkillər oldu. Ümumiyyətlə, bu mövzularda ilk nələr varsa, hamısını ölkədə eləmişəm. Və bir qadın olaraq, həmin dövrdə, əlaxüsdə stereotiplərin ən kəskin bir dövründə o ifadələri ki, mən o fikirləri səsləndirirdimsə, mən o mübarizənin başında gedirdimsə və düşünürəm ki, vətəndaş cəmiyyəti olaraq, mən düşünürəm ki, mənim tövbəm olmuşdu. O cümlədə məişət zorakılığı ilə də bağlı ki, kifayət qədər televiziya verilişlərində bu barədə danışmışam, kifayət qədər bu məsələləri müzakirə etmişəm. Bu günləri Azərbaycan cəmiyyətində gənclərin edə biləcəklərini şəxsən biz təkrarlaya bilmərik. Bizim çətinliklərimiz də ola bilsin, onlar edə bilməzlər, amma bugün onlar üçün çox böyük imkanlar var. Və mən düşünürəm ki, birazdan gənclər o stereotiplərdən özləri yaxalarını qurtarmaq üçün yeni bir yollar axtaracaqlar, yeni bir yanaşmalar ortaya qoya biləcəklər. Və mədəniyyət yüksəldikcə stereotiplər də yox olacaq. Mədəniyyətlər qarışdıqca stereotiplər də yox olacaq. Bu çox vacib əmrdir. Yəni, haradasa mədəniyyətlər rəngarənglik olursa, o halda stereotiplər öz-özünə yoxa çıxır. Bunu gənclər mütləq edəcəklər. İlk sığınacaq yaratmışam, göstərmişəm ki, doğrudan bu ehtiyac var, ona görə ki, bunlar təhlükədən qorunmalıdır. Sığınacaq daxil olan şəxslər
Adətən məsələn qadın və uşaq olanda insanlarda belə təsəvvür yaranır ki, biz bir nəfərlə işləyirik. Amma şəxs daxil olduqdan sonra bunun ən əvvəl ilkin ehtiyacı. Məsələn, ola bilsin ki, bunun yeməyə ehtiyacı var, bunun içməyə ehtiyacı var falan etdi ilkin ehtiyacları. Daha sonra yerləşdirilir. Bunun uşaqları ilə bağlı, özü ilə bağlı fərdi plan hazırlanır. Bu fərdi planda nələr olur? Bu fərdi planda psixoloji yardım, hüquqi yardım, sosial yardım, uşaqların ehtiyacları, uşaqların təhsili, sağlamlıq məsələləri və ümumi hüquq problemlərinin həlli ilə bağlı addımlar həyata keçirilir. Hazırda bizim sığınacaq ilk sığınacaqdan çox-çox fərqlənir. İlk sığınacaqda cəmi bizim 5 nəfərlik yerimiz var idi. Və bu mənim evim idi, hansı ki orada insanları qəbul edirlər. Amma indi artıq bizim 60 nəfərlik yerimiz var və bu uzun bir tarixdir.